Başlayaq dahi Karl Marx'dan. Marksizm nəzəriyyəsinin banisi Marx əzəli düşmənimiz haqda belə deyib. Stat, öz arvatlarını yaşamaq və qazanç xatirinə başqa xalqların kişilərinə satan millət erməni milləti olmuşdu. Marx'ın ən yaxın dostu və köməkçisi Friedrich Engels'in sözləri isə daha kəskindir. Korinf'da və hətta Hindistan məbədində qulluq edən ilk rəqqasə və fahişələr erməni kənizləri olmuşlar. Böyük Türk sərkərdəsi Əmir Teymurun belə bir ifadəsi məşhurdur. Tarix mənə iki şeyi bağışlamayacaq. Birincisi, erməniləri bir etnos kimi məhv etmək istəyib, bunu etmədiyimə görə. İkincisi, doğrudur, ermənilərin arasında da ola bilsin ki, yaxşıları var. Lakin bütövlükdə erməni xalqı alçaq və rəzil xalqdır. Görkəmli fransız yazıçısı Aleksandr Düma, ermənilər həmişə erməni dinindən fərqli dinə qulluq edən hökmdarların hakimiyyətində olmuşlar. Nəticədə onlar öz fikirlərini, hisslərini və məramlarını gizlədən vücudlara, habelə dələduzlara və fırıldaqçılara çevrilmişlər. Fransız səyyah Graf de Chaulieu, mən onlarla heç vaxt dil tapa bilmədim. Onların hiyləgərliyi olduqca murdar, riyakarlıqları olduqca dözülməz, əclaflıqları isə təəssüf doğurur. İngiliz səyyahı Wilson, ermənilər acgöz və tamahkardılar. Onlar istənilən bir cəfəngiyyatı böyütmək üzrə abırsız dərəcədə mahirdilər və intriqaları sevirlər. Şərqşünas alim mənşəcə İsveçrə yahudisi Adam Metz xəlifət dövrünün tarix və mədəniyyətini araşdıraraq yazırdı. Ermənilər ağ adamlardan olan qulların ən pisləridir. Onların hamısının ayaqları əyri, danışdıqları dil isə çox kobuddur. Utanmaq nədir bilməyən ermənilər əsasən oğruluqla məşhurdular. Erməni qulunu bircə saat işsiz qoysan, daxili aləmi onu pis əməllərə sürüyəcək. Eçmiyədzin sinodunun prokuroru Frenkelin 1907-ci ildə müqəddəs sinoda təqdim etdiyi arayışdan. Erməni xalqının tarixi taleyi bu xalqın tamamilə müstəqil dövlət yarada bilməməsinin təksib olunmaz dəqiqliklə sübut edir. Erməni xalqı ali sivilizasiyanı dərk etmə iqtidarında olmadığını sübut etdi. Çünki bir neçə minilliklər ərzində dünya tarixinə onların elm və mədəniyyət xadimindən bir nəfərinin belə adı yazılmayıb. Hərislik, intriqalar, satqınlıq, andı pozma, yaltaqlıq bu qəbilənin əsas milli xüsusiyyətlərindəndir. Bu vətəndaşın erməninin qürurla adını çəkə biləcəyi vətəni yoxdur. Yalnız 1300 il qul kimi yaşaması və hamı tərəfindən parazit kimi lənətlənməsi haqda acı etirafı var. Ermənilər özləri haqda hələ qədimdən pis fikirlər yaradıblar. Bu yəqin ki, əsassız deyil. Elə olmasaydı, dünyanın bir çox xalqları, o cümlədən ayrı-ayrı zamanlarda eyni fikirdə olmazdılar. Məhz ermənilər hər cür bəhanə ilə hay-küy qoparmaq qabiliyyətinə malikdilər. Onlar heç kəsi öz evinə buraxmır, çünki oğrudurlar. Onlar nəinki özləri çığırırlar, həm də özləri kimi axmaq və satqınları da buna məcbur edirlər. Gürcü yazıçısı Cavcavadze ermənilər gürcülərə mənsub məbəd və manastırlardan gürcüləri qovur və onları məhv edir. Daşlarda gürcü yazılarını silirlər. Qədim tikillərdən daşları çıxarıb, gürcü yazılarını erməni yazıları ilə əvəz edirlər. Amerika tarixçiləri Justin və Caroline McCartneylər. Ermənistanın müasir ərazisi ermənilərə aid deyil, azərbaycanlılara mənsubdur. Məhz buna görə Ermənistan ərazisində coğrafi adların böyük hissəsi azərbaycanlılarındır. İndi isə sizə bəzi tanınmış ermənilərin özləri haqda olan fikirlərini təqdim edəcəyik. Erməni tarixinin atası sayılan Movses Xarenatsi hələ 5-ci əsrdə öz qəbilədaşları haqqında deyirdi. Mən xalqımızın daş ürəkliyini və yekəxanlığını göstərmək istəyirəm. Ermənilər həqiqəti inkar etməyi xoşlayırlar. Onlar böyük-böyük danışmağı sevən ikiyüzlü millətdir. Petroni Gay Amatoni, erməni sovet yazıçısı. Ermənilər də insandılar, amma evdə dörd ayaqlı gəzirlər. Erməni tarixçisi Gevorg Aslanın 1914-cü ildə Ermənistan və Ermənilər kitabından. Ermənilərin dövlətçiliyi olmamışdı. Ona görə də onlarda vətən hissi yoxdur. Erməni vətənpərvərliyi yalnız yaşayış yeri ilə əlaqələndirilir.
bir dövlət kimi heç bir zaman mövcud olmamış xəyali böyük Ermənistan yaratmaq ideyası dünyanın bütün haylarını birləşdirmək yolunda ümummillik konsepsiyadır. Yegişi Çarins, məşhur erməni şairinin belə bir sözü var. Bizdə riyakarlıq hələ ana bətnində əmələ gəlir. Mənfur qonşumuz haqda ən məşhur sözlərin müəllifi isə heç şübhəsiz ki, dahi rus şairi Aleksandr Sergeyeviç Puşkindir. O demişdi, sən qulsan, sən qorxaqsan, sən ermənisən. Ərzurum artilleriyasının komandanı və 2-ci Ərzurum qala artilleriya alayının komandiri Patpolkovnik Tverxtoxlebovun xatirələrindən Biz Ərzurumda müsəlman əhali ilə demək olar ki, 2 il yaşamış və onlara yaxşı bələd olmuş rus sabitləri üsyanın olmasına inanmırdıq və erməni qorxaqlığını açıq şəkildə lağa qoyurduq. Ermənilər bu qan içən və azadlıq uğrunda qorxaq mübarizlər. Bizim arxamızdan türklərin aciz qoca, qadın və uşaqlarını doğrayaraq incitməyə başlayırlar. Mənfur ermənilər döyüş meydanındakı əsl əsgərlərdən qorxaqcasına qaçırlar. Əsasən qocaların, qadınların, uşaqların və əliyalın insanların üstünə kütləvi hücumlarda mərd və cəsurdular. Rus diplomatı Qribayedovun Rusiya imperatoruna göndərdiyi məktubundan Əlahəzrət, ermənilərin mərkəzi Rus torpaqlarında məskunlaşmasına icazə verməyin. Onlar elə bir qəbilədəndilər ki, bir neçə illər yaşayandan sonra bütün dünyaya çağıracaqlar ki, bu torpaqlar bizim ata və babalarındır. Qribayedov 1819-cu ildə Mazareviçə raportunda yazırdı. Bu ermənilər nə murdar adamlardır. Onlardan heç biri məni tanımaq istəmir. Lakin həmişə qulağıma pıçıldayaraq deyirlər ki, ruslar onların havadarlarıdır. Sözdə belə deyir, ancaq əslində erməniləri təpi altına salmağa hazır olan farslara satırlar. Rus tarixçisi Şavrov Ermənilər yalancı şahidlərdən geniş istifadə edərək torpaqsız gəlmələr kimi böyük həcmdə dövlət torpaqları ələ keçirdilər. Rus diplomatı General Mayevski Ermənilərin törətdiyi kütləvi qətillər kitabından. Görəsən, kimsə ermənilərin xalq qəhrəmanlığı haqqında eşidibmi? Onların azadlıq uğrunda döyüşçülərinin adları harada həkk olunub? Heç yerdə. Ona görə ki, ermənilərin qəhrəmanları öz xalqının xilaskarlarından daha çox onun cəlladı olublar. Qarabağın tarixi kökləri antik dövrə gedib çıxır. Qarabağ Azərbaycanın tarixi əyalətlərindən biridir. Bu region Azərbaycanın mühüm siyasi, dini, mədəni mərkəzidir. Bədnam Qarabağ problemi ermənilərin tarixi saxtalaşdırma ideyasının məhsuludur. Məşhur fars şairi Sədi Şirazi Erməni yer üzünün ilanı, insanlığın düşmənidir. Adam Mete Ermənilər dünyanın ən pis ağ dərili nökərləridir. Onlar şərəfsizdirlər. Onların oğurluqları çox məşhurdur. Onlar yalnız qorxu və kötək altında sakit olurlar. Rus tədqiqatçısı Veliçko Ermənilər yerli əhalinin qanını içirlər. Bundan razı qalmayaraq gələcəkdə onları öz yerlərindən qovub, torpaqlarına sahib olmaq məqsədi ilə yerli müsəlman əhalini hörmətdən salmaq siyasəti həyata keçirirlər. Erməni qadınları digər xalqlarla zorla, məcburən də olsa əlaqədə olmuşlar. Şərəf və ləyaqətlərini itirmiş erməni qadınları ilə münasibətdə olan İran əsgərləri, türklər, gürcülər və dağlılar görünür onlardan heç bir ədəb-ərkan gözləməmişlər. Bu səbəbdən də ermənilərin damarlarında hər cür qan axır. Biz hələ Böyük Ermənistan adlı dərdli ölkə haqqında yazılan, qonşu ölkələri də bundan agah etmək missiyasını öz üzərinə götürən erməni dərsliklərini demirik. Kilisə məktəblərində hətta Böyük Ermənistanın xəritələri verilir, paytaxtı Tiflis şəhəri göstərilir və onun sərhədləri Voronejədək uzanıb gedir.